Yeri gəlmişkən, 1967-ci ildə Azərbaycan Film Kinostudiyasında Sovet sərhədçiləri haqqında ilk bədii film çəkilir. Rejissor Kamil Rüstəmbəyov, yazıcı Əhməd Ağa Muğanlının Tikanlı Məftillər povesti əsasında çəkdiyi Dağlarda döyüş filmi cənub sərhədlərini mühafizə edən sərhədçilərin fəaliyyətindən bəhs edir. Sovet dövrünün ideoloji trafaretləri və hərbi vətənpərvərliyi pafosu ilə yüklənmiş bu filmdə həmin dövrün reallıqlarından baxanda diqqəti çəkən bir məqam var. Sərhəd zastavasındakı yeganə Azərbaycanlı sərhədçi və filmin baş qəhrəmanı Fərrux obrazı. Bilmirəm, bəlkə də Fərrux obrazı vətənimizin cənub sərhəddində doğulub boya başa çatmış yazıcı Əhməd Ağa Muğanlının arzularından doğan və cəmiyyətə ötürdüyü bir mesajdır. Ancaq tarixin sonraki gedişi göstərdi ki, bu məsələ haqqında daha yüksək səviyyədə ciddi düşünən bir insan da var. 1967-ci ildə Azərbaycan SSR Nazirlər Soveti yanında Dövlət Təhlükəsizlik Komitəsinə sədr təyin olunan general-mayor Heydər Əliyev bu qurum daxilində ciddi kadr islahatına başladı. Bu islahatlar Dövlət Təhlükəsizlik Komitəsinin tabeçiliyindəki sərhəd qoşunlarından da yan keçmədi. Sərhədçilər arasında Azərbaycanlı zabit kadrların sayının az olması, burada xidmət edənlərin isə yüksək vəzifələrə təyin olunmasında süni maneələrin olması onu ciddi narahat edirdi. Bu siyasətin mahiyyətini yaxşı başa düşən Heydər Əliyevin qətiyyəti və iradəsi sayəsində bir çox Azərbaycanlı zabitlər sərhəd qoşunlarında yüksək vəzifələrə təyin olundular.